Hələ bu ilin əvvəlində Səhiyyə Nazirliyi tərəfindən doğuşa yardım xidməti göstərən tibb müəssisələrinə, xüsusilə də ərazi qadın məsləhətxanalarına müvafiq göstərişlər verilmişdi. Göstərilən antinatal xidmətin yaxşılaşdırılması, risk qrupundan olan hamilələrə nəzarətin gücləndirilməsi kimi məsələlər isə ön sırada dayanırdı. Bunun əsas səbəbi baş verən ana və körpə ölümlərinin sayını minimuma endirmək idi. Elə Dövlət Statistika Komitəsinin məlumatına əsaslanıb demək olar ki, əvvəlki illərlə müqayisədə respublikada doğuşun və hamiləliyin ağırlaşması nəticəsində baş verən zahı və hamilə ölümləri nisbətən azalıb. Lakin bu nisbət şəhər və kənd yerlərində dəyişir. Belə ki, əvvəlki illərlə müqayisədə şəhər yerlərində yaşanan ana ölümləri 63,4% azalıbsa, bu göstərici kənd yerlərində 48,7% artıb. Bu rəqəmlər bir daha qadın məsləhətxanalarının fəaliyyətinin təkmilləşdirilməsini vacib edir. Hamilə qadınların ilkin dispanserizasiyası ilk 11-12 həftəlikdən gec olmayaraq qadınların müayinəyə və nəzarətə götürülməsi qadın məsləhətxanasının əsas göstəricisi sayılır ki, qadın əhalisi nə qədər tez müayinəyə götürülərsə, nə qədər tez nəzarətdə olarsa, o göstərici yüksək keyfiyyətdə olur. Qadın məsləhətxanasına müraciət edən xanımlar ilkin növbədə hər tərəfli müayinə olunmalıdırlar. Klinik müayinələr aparılmalıdır, ürək qandamar sisteminin fəaliyyəti yoxlanmalıdır, endokrin sisteminin fəaliyyəti yoxlanmalıdır, sinir sisteminin fəaliyyəti yox, hətta stomatoloji müayinə də aparılmalıdır müraciət edən hamilə qadınlar arasında. Bu zaman müayinə aparılarkən qadında bu və ya başqa bir patologiyanın olduğu aşkar edilərsə və onun aradan qaldırılması uğrunda mübarizə aparılmalıdır. Beləliklə, 12 həftəyə qədər hər bir qadın bu cür müayinələrdən keçməlidir. Statistika göstərir ki, bu hal kənd yerlərində daha çox müşahidə olunur. Lakin şəhər və rayon mərkəzlərində də xanımlar qadın məsləhətxanalarına getməyə çox da meyil etmirlər. Apardığımız sorğu bunu deməyə əsas verir. Əsasən Rusiyada yaşayıram deyin, orada müraciət edirəm. Hamiləlik dövründə müraciət eləmişəm. Belə indi uşaqlarım biraz böyüyüb, da müraciət eləmirəm. Xeyr, özəl həkimlərə. Özəl həkimlərə, nəyə görə özəl həkimlərə? Tanıdığımız da bildiyimiz həkimlərə, populyar həkimlərə müraciət edirik ki, hansınınki nəticələri var. Xəstəxanalara. Oran həmişə elə getmişəm, elə görmüşəm də, yəni məsləhətxana bir o qədər də məsləhətlidir. Səbəblər müxtəlif görünsə də kökü eynidir. Əhali müəyyən mənada qadın məsləhətxanalarına etibar etmir. Düzdür, seçim xəstə hamilənin özündədir. Bunu nəzərə alırıq. Amma qadın məsləhətxanasından da əlaqə qurulmalıdır. Hamilə qadınların məsləhətxanalara müraciət etmələri istiqamətində ərazilərdə xidmət göstərən mama ginekoloqlar tərəfindən mütəmadi olaraq maarifləndirmə işləri görülür, söhbətlər aparılır. Ayda bir dəfə mamalar söhbət şəklində aparırlar, həkimlər mühazirə şəklində 5 nəfər, 10 nəfər, 15 nəfər yığırıq, o haqda çıxış edirik. Sonda bir daha xatırladırıq. Qadın məsləhətxanalarının işi yerləşdiyi ərazidə yaşayan qadınların qeydiyyatını aparmaqla yanaşı, onların hər tərəfli müayinə və müalicəsini həyata keçirmək, müvafiq profilaktik tədbirlər görməkdir. Bu xidmətin səviyyəsi yüksək olarsa, yəqin ki, gələcəyin anaları da qadın məsləhətxanalarından uzaq düşməzlər.